Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Mən hazırda səhvəsini halhazırda Qurtuluş 93 kompleksindəyəm. Qurtuluş 93 kompleksində sizlərə 49 kvadratlı, ekonomik bir mənzil, 3 otağa təzgilmiş bir mənzili göstərəcəm. Mənzilimizin təmirli, yeni təmizdən sonra yaşayışlı olmayıbdı. Mərtəbəsi haqqında məlumat verim. 6 mərtəbəli binanın hündür 1-ci mərtəbəsidir. Qiymət video göstərilən məlumat yerində olacaq. Nəzər salıb baxa bilərsiniz. Hamam otağını göstərirəm. Gördüyünüz kimi tam hər bir aksesuarları var. Binada tam yaşayış var. Yaxınlığında məktəb, bağça, Memar Əzəmə gedən avtobus var. Yerləşməsi çox gözəldir. Qurtuluş kompleksində, inteqrall bucasındadır. Mərkəz istiliklə təmin olunub, su işi də daimidir. Yay vaxtlarında qazlarda veriləcək və ən əsas məqam odur ki, mənzil kubçuludur. Burda bir yataq otağı düzəldilibdi, uşaq otağı üçün nəzərdə tutmuş bir otaqdır, gördüyünüz kimi döşəmə laminatdır, çox gözəl təmiri var. Sadəcə gəlib bura evin canlı görünməsi lazımdır. Nağd satılır, kreditlə təklif olunmur. Bir yataq otağına baxdıq, bu hissədə hamam otağına baxdıq. Və sizlərə burda digər yataq otağını göstərəcəm. Belə bir digər yataq otağıdır. Gördüyünüz kimi twin stendi də var yataq otağının. Yataq otağından hətta oradan Yəni mətbəx üçün nəzərdə tutmuş hissəyə də çıxışı var, qapısı var. Belə bir tam təmirli, gözəl təmirli mənzildir. 49 kvadrat, 3 otağa düzəldilib. Təmir yenidir. Alana satan Allah xeyirini versin. Yerində evə, mənzilə baxdıqdan sonra qiymətlə bağlı endirim dolacaq. Belə bir arkası var, içəri daxil oluruq. Burda bizdə qonaq otaqdır. Çox bir həcmli qonaq otağımız var. Hündür birinci mərtəbədir. Yaşaçı bir binadır. Yerləşməsi gözəldir. Ətrafı yaşayışlı, bina yaşayışlıdır. Parkı da var, məktəbi də var, bağçası da var. Qonaq otağı bir daha bu hissədən göstərim. Qiymət və digər görüntülə məlumat yerindədir, endirim olacaq evə baxdıqdan sonra, yəni mənzilə baxdıqdan sonra mətbəx üçünə yer bu hissəsidir. Yəni bura balkon olub, yəni eyvan olub, bura bağlanılıb. Mətbəx üçün yer nəzərə tutulub. Bu mətbəx üçün də bu hissədə gördüyünüz kimi Su xətti, kanalizasiya xətti tam çəkilib, bağlandı, ləzzətlə qoyulubdur. Gözəl mənzildir. YouTube, Instagram kanalımıza abunə olun. Abunə olun ki, belə gözəl mənzillərimiz, həyət evlərimiz satışı çıxanda ilk ora sizə izləyə biləsiniz. Sonra da izlədiyiniz üçün təşəkkür edirəm.